Gəncə şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində silsilə uğurlu hadisələri törədən şəxs saxlanılıb. Gəncə şəhər sakini, əvvəllər məhkum olunmuş 27 yaşlı Naib Əliyev cari ilin yanvar ayının müxtəlif vaxtlarında şəhər ərazisində vətəndaşlara məxsus müxtəlif avtomobillərdən nəqd pul və mobil telefon oğurlayıb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində məlum olub ki, Gəncə şəhər sakini, əvvəllər məhkum olunmuş Naib Əliyev Gəncə şəhər sakinindən məxsus Ford Transit markalı yük avtomobilinə qeyri-qanuni yolla daxil olaraq oradan bir ədəd içərisində 3354 manat olan pul qabını oğurlayıb. Qlavnadan üzü Azər İttifaqa piyada gedirdim. Gördüm də 07 dayandı Gül Marketin qabında. İçindən qadınlar düşdü getdi gül almağa. Yaxınlaşdım, pəncərədən gördüm ki, şeyin üstündə zəriyyətkədə 51 var. Götürdüm, getdim, tanımadım şəxsə 140 manada satdım. Naib Əliyev saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktlarla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.